Bakı Şəhər Səbail Rayon Məhkəməsi Hakim Ülviyə Şükürovanın sədirliyi ilə keçirilən prosesdə Naxçıvanın Maliyyə Naziri Rafael Əliyev barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Belə ki, Rafael Əliyev vəzifə səlahiyyətlərindən sui-istifadə edərək müxtəlif yollarla, xüsusilə küllü miqdar təşkil edən 144 milyon manat dövlət vəsaitini mənimsəməkdə ittiham olunur. Qeyd edək ki, daha əvvəl yayılmış məlumatlara əsasən, Dövlət Təhlükəsizliyi Xidməti Naxçıvan Muxtar Respublikasının Dövlət Gömrük Komitəsində əməliyyat tədbirləri keçirib. Komitənin müxtəlif rəhbər vəzifəli şəxsləri məsuliyyətə cəlb edilərək həbs edilib. Qeyd edək ki, proses noyabrın 26-sında keçirilib.